Böyük qayıdışa dair birinci dövlət proqramının 2022-2026-cı illər üzrə sosial-iqtisadi inkişafa dair strategiyasında nəzərdə tutulan işlərin icrası üçün tələb olunan maliyyə vəsaiti 50 milyard manatın üzərindədir. Bunu ilkin qiymətləndirmələrə əsasən demək olar. Ötən ilin sonlarına qədərsə lazımı vəsait 32 milyard manatdan çoxdur. Reala eksklüziv müsahibəsində iqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin icraçı direktoru Vüsal Qasımlı belə deyib. Onun yeri gəlmişkən 12 milyard manatdan artığı 22-ci illərdə xərclənib, ötən il 6.5 milyard, bu il artıq 4 milyard manat nəzərdə tutulub və inanıram ki, büdcə əgər bu illəri dürüstləşmə həyata keçiriləcəksə, daha çox vəsait bu istiqamətdə nəzərdə tutulacaq. Qarşıdakı 2 ildə isə 6 milyard manatdan artıq vəsait nəzərdə tutulub və artıq qeyd elədiyimiz kimi Xankəndi və ətrafının təmizlənməsi və orada bərpa quruculuq işlərinin həyata keçirilməsi və yeri gəlmişən Qazaxın 4 kəndi də artıq bu sıraya daxildir, çünki o da maliyyə tələb eləyəcək. Bütün bunlar onu göstərir ki, bizim bərpa quruculuqla bağlı əvvəl hesabladığımız 32 milyard da kifayət eləyəcək, daha böyük vəsaitdən söhbət gedir, yəni ki, get-gedə də bu vəsait artacaq. Çünki artıq bununla bağlı qurumlardan da biz təklifləri alırıq. Gördüyünüz kimi, kifayət qədər maliyyə tutumlu bir necə deyim ki, bu dövlət proqramları da dövlətin fəaliyyətidir və bu nöqtəyi nəzərdən də bilirsiniz, dövlətin indi əsas işi, bəli, biz bu maliyyə imkanlarını təmin edirik bir tərəfdən, amma digər tərəfdən də maliyyənin daha səmərəli istifadə edilməsi çox vacib məsələdir. Və bu baxımdan da xüsusilə qeyd etmək lazımdır ki, Azərbaycanda dövlət maliyyəsinin idarə edilməsindən bağlı aparılan islahatlar çox mühüm əhəmiyyət kəsb edir. Xüsusən də ki, beynəlxalq praktikada sınaqdan çıxarılan PEFA, yəni dövlət xərclərinin çərçivəsinin qiymətləndirilməsi və yaxud da PIMA, dövlət sərmayələrinin idarə edilməsinin qiymətləndirilməsi və yaxud da ki, Dünya Bankının hesabladığı hökumətin effektivlik indeksləri, bax, bu istiqamətdə yaxşılaşdırma getməlidir. Vüsal Qasımlı ilə müsahibənin geniş variantına mayın 23-ü saat 20:00-da Mirşahinin vaxtında baxa bilərsiniz.